Sürətli kimya kursumuza xoş geldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu iki əsaslı karbon turşularıdır. Ümumiyyətlə mövzuyə başlamadan öncə qeyd edeyim ki, biz bundan öncəki slaytta sizinlə bir əsaslı karbon turşularını nəzərdən keçirdik. Bir əsaslı karbon turşuları üçün molekulda bir ədəddir COOH, yəni karboksil qrupunun müəyyud olması xarakterik idi. Həmin birləşmələrin biz doymuş, doymamış və aromatik variantları ilə tanış olduq. Əsasən doymuş və doymamış ə, karbon turşularını, yəni doymuş və doymamış bir əsaslı karbon turşularını daha detallı nəzərdən keçirdik. Aromatik karbon turşuları ilə isə sadəcə ötəri tanışlıq verdik. Bugünkü slaydımız ərzində isə biz iki əsaslı karbon turşularına baxırıq və qeyd eləyək ki, bu turşuların molekulunda bir yox 2 karboksil qrupu mövcud olacaq. Təbii ki, burada qeyd olunmalıdır ki, 3 əsaslı, 4 əsaslı və çox əsaslı, yəni molekulunda başqa sayda karboksil qrupu olan karbon turşuları da mövcuddur, lakin mövzumuz yerəyi biz sadəcə 2 əsaslı karbon turşuları ilə tanış oluruq. İlk öncə gəlin Həmin birləşmələrlə ümumi şəkildə bir tanış olaq. Az öncə öyrəndiyimiz kimi, yəni bir asitli karbon turşularında olduğu kimi, burada da doymamış və aromatik, həcm doymuş nümayəndələri ilə qarşılaşa bilərik. Bunu necəmə yeniləyirik? Öyrəndiyimiz qayda eynidir, dəyişən bir şey yoxdur. Əgər karbohidrogen zəncirində 2 qat və ya 3 qat rabitələr mövcud olarsa, birləşmə olur doymamış. Birləşmə əgər e, radikal, yəni COH qrupundan yerdə qalan hissə. Aromatik nüvədən təşkil olunursa, bu zamanda bu adlandırılır aromatik karbon turşusu. Burada isə biz müxtəlif doymuş karbon turşularına aid nümunələr görürük. Malon turşusu, oksalat turşusu, glutar turşusu, adipin turşusu və s. Bunlarla da özünüz tanış ola bilərsiniz. Burada yenə qeyd eləyirəm ki, sitriyevin olan xüsusiyyət bir tək odur ki, molekulda 2 ədəd COOH, yəni karboksil qrupuna rast gəlirik. İndi isə gəlin bu birləşmələrin alınma üsulları ilə tanış olaq. Qarışıq turşusundan, daha doğrusu qarışıq turşusunun natrium duzundan oksalat turşusu üçün olan spesifik bir alınma üsulu var. Bu alınma üsulunda biz natrium formatı qızdırırıq və bu zaman ondan natrium oksalat əldə olunur. Natrium oksalat da sulfat turşusu ilə təsir edildiyi zaman bilirsiz ki əm sulfat turşusu onun metalnı əlindən alır və oksalat turşusu turşu şəklində ayrılır. Bu da turşuların bir-birini sıxışdırıb çıxarması idi. Bu bizə yad deyil. Bundan əvvəlki, yəni birəsaslı karbon turşularını öyrənərkən də belə reaksiyalarla qarşılaşmışdıq və onlardan nümunələr yazmışdıq. İlk öncə burada qeyd eləyək ki, sikloheksan oksidləşdiyi zaman adipin turşusuna çevrilir. Niyə adipin turşusuna çevrilir? Çünki adipin turşusunun molekulunda cəmi 6 karbon var və sikloheksan da 6 karbonlu bir həلقədən ibarətdir. Həلقə istənilən bir yerdən qırıldığı zaman həلقənin başlarına karboksil qrupları yerləşir və həلقənin qalan 4 atomu isə 4 CH2 qrupu isə gövdəni təşkil edir və bu şəkildə adipin turşusu formalaşmış olur. Burda isə biz paraksilol görürük. Paraksilol oksidləşdiyi zaman da tereftal turşusu alınır. Burada qeyd eləyək ki, təkcə paraksilol yox, digər aromatik turşuların, e, sorry, aromatik birləşmələrin də oksidləşmə reaksiyalarından karbon turşuları alına bilər. Bu haqqında biz aromatiklər mövzusunda ətraflı məlumat vermişdik. Yaddan çıxan məqamlar üçün həmin video çərxi izləyə bilərsiniz. Burda isə çox maraqlı və spesifik bir üsul var. Bunda nəzərdən keçirək. Dihalogen alkanlar və halogen atomları zəncirin başlarında yerləşən və ya bir-birindən aralı yerləşən dihalogen alkanlar nəzərdə tutulur. Belə dihalogen alkanlara kalim siyanidlə təsir edildiyi zaman kalium halogenləri götürür, fikir verin, kalim xlorid əlavə məhsul kimi ayrılır və siyan qrupları, yəni karbon və azotdan ibarət olan CN qrupları zəncirdəki halogenlərin yerinə birləşir. Fikir verirsinizmi? Və bundan sonrası bizim öyrəndiyimiz kimidir. Bilirsiniz ki, siyan qruplarının da dəma alə toxmütə hidrolizlənən karboksil qruplarına çevrilirlər siyan qrupları və nəticədə hər siyan qrupunun yerinə bir dənə amonyak əlavə olaraq əmələ gəlir. Bu da yerinə də karbon turşularının, daha doğrusu çox əsaslı karbon turşularının spesifik alınma üsullarından biridir. Biz iki əsaslılar misalında nümunə olaraq göstərmişik. İndi isə gəlin kimyəvi xassələri ilə tanış olaq. Əslində qeyri-adi bir şey yoxdur. Bir əsaslı karbon turşuları üçün öyrəndiyimiz bütün reaksiyalara bunlar daxil olurlar, sadəcə ikimisil də. Niyə? Çünki molekul iki əsaslı olduğu üçün, yəni 2 ədəd karboksil qrupu daşıdığı üçün, həmin reaksiyalarda 2 misil də daxil olurlar. Məsələn, normalda bu reaksiya qarışıq turşu ilə getsəydi 1 natrium sərf olunacaqdı, burada 2 natrium sərf olunur vəsaitə-vəsaitə. Burada qeyd etməli olduğum bir məqam ondan ibarətdir ki, karboksil qrupları 2 ədəd olanda artıq onlar bir-birlərini gücləndirirlər. Bu nə ilə bağlıdır? Baxın biz az öncə yəni öndəki video çarxımızda bir əsaslı karbon turşularından danışarkən radikal hissənin gücünü xüsusi ilə qeyd etdik. Dedik ki, radikal hissədə güclü atomların olması karbon turşusunun gücətliyini artırır. Və indi siz mən qələm götürüm elə daha aydın olacaq sizin üçün. Mən e, baxın bu hissiyə mən əgər karbon turşusunun özü kimi baxsam və bu hissiyə bax bu arxada qalan hissiyə sadəcə radikal kimi baxsam, onda bizim burada görür nöqey güclü bir radikalımız olur. Radikalın tərkibində 2 ədəd oksigen var. Hansı ki, oksigen elektro mənfiliyininə görə harda florddan əvvəl yerləşən bir elementdir, çox güclü bir elementdir və 1 ədəd də karbonum var. Və bu ona gətirib çıxarır ki, bu qrup Yəni R radikal şəklində burdan elektron buldğun sıxlığını özdən tərəf şiddətli şəkildə çəkir. Və bu çəkilmə nəticəsində hidrogenin ayrılması asanlaşır. Bunun haqqında biz öncəki dərsimizdə məlumat vermişdik. Və deməli burada iki güclü qrup bir-biri ilə qarşılıqlı təsir ə bircəyə gəlin götürək. Bəli. Hal-hazırda əlimizdə mövcud olan karboksil qrupu da digər karboksil qrupu üçün r rolunu oynayır. Yəni biri digər üçün radikal rolunu oynadığı üçün və çox güclü elektro e, e, akseptor qrupları olduqları üçün qonşunun, yəni öz böyrüğündə yerləşən karboksil qrupunun hidrogeninin ayrılmasına asanlaşdırır və beləliklə iki əsaslı karbon turşuları e, bir əsaslı karbon turşularından daha güclətli olurlar. Növbəti reaksiyada biz oksalat turşusuna, yəni turşank turşusundan xass olan reaksiyalar görürük. 200 dərəcə temperaturda turşank turşusu dekarboksilləşir və qarışqa turşusuna çevrilir. Dekarboksilləşmə nədir? Karbon qazının molekullardan ayrılmasına dekarboksilləşmə deyilir. Ona görə bu reaksiya belə adlandırılır. Və nəhayət, gediləcək sulfat turşusu iştirakında qarışqa turşusu, e, sorry, oksalat turşusu, yəni turşank turşusu, bu gördüyünüz e, turşu etandikarbon turşusu da deyə bilərsiniz buna. Etandikarbon turşusu karbon qazı, karbon monoksid və su ayırmaqla parçalanır. Bunu da öyrənmiş olduq. İndi isə fiziki xassələrlə və tətbiqindən danışaq. İlk öncə burdan elə biz Vikipediya məlumatı götürdük, onun üzərindən başlayaq. Bir nümayəndə burada göstərilib. Bu nümayəndəmiz oksalat turşusudur. Az önce reaksiyalarda öğrendiğimiz birləşmə. Maraqlı olan odur ki, bu turşularda ümiyyətlə maye halda olan nümayəndə yoxdur. Hamısı bərk haldadır, bəş kristal maddələrdir. Bu da onunla bağlıdır ki, az önce qeyd etdim kimi, iki karboksil qrupu bir-birinin turşu xassəsini gücləndirir və bunun nəticəsi olaraq da onların ümumi turşu xassəsi bir əsaslı qarman turşularından yüksək olur və molekulyar arası qarışıqlı təsir qüvvəsi də öz növbəsində artır və onlar artıq maye halda yox birbaşa bərk halda ola bilirlər. Və siz ərimə temperaturuna baxsanız onun da kifayət qədər yüksək olduğunu görərsiz. 191 dərəcə C ərimə temperaturudur. Deməli suda həll ola bilər və bir də etanolda, dietil efirində də həll ola bilər. Fikir versənsə etanolda həll olması nisbətən daha yüksəkdir, suda həll olması da kifayət qədər yüksəkdir. Bu rəqəmlərə buradan baxa bilərsiniz. Molekul kütləsi göstərilib, bir də görünüşü və qoxusudur, qoxusuzdur. Yerə yelmişkən kristal white crystals, yəni ağ kristallar şəklində mövcud olur. Və qeyd eləyək ki, bu birləşmə, yəni oksalat turşusu istifadə olunur pasın təmizlənməsində. Çünki pası e, təmizləmək üçün istifadə olunan məhlulların tərkibinə oksalat turşusu daxildir. Bunu mən qeyd edeyim. Baxın, müəyyən mühərriç detallarında və pası gec təmizlənən e, qurğularda, hansı ki, orada siz e, şükürkə dediyiniz o qaşıyıcı materialla o gözdənəklərin pasını təmizləyə bilməzsiniz. O zaman belə məhlullardan istifadə olunur ki, həmin pası məhlul özü təmizləyir və bu da Ə, məsələn həm məlumatların təşkilinə oksalat turşusu daxil ola bilər. Bunu da qeyd eləyək. Və ə, beləliklə mövzumuz burada başa çatdı. Bəyənməyi yaddan çıxarmayın, paylaşmağı vacibdir. Quizimiz var aşağıda açıqlama bölməsində link verilib. Həmin linkdən daxil olun, quizimizi işləyin və əgər hansısa təklifləriniz, iradlarınız və ya müzakirə etmək istədiyiniz məsələlər varsa, onları da rəy bölməsindən bizə çatdıra bilərsiniz. Beləliklə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çəkilişdə görüşənə qədər deyirəm. Hələlik.